İsrailin Jewish News Syndicate agentliyi vətən müharibəsindəki tarixi zəfərdən sonra Azərbaycanlıların doğma yurdlarına qayıdışından bəhs edən məqalə yayıb. Məqalədə Azərbaycanın Ermənistanla 6 həftəlik müharibədə qazandığı qələbədən sonra Azərbaycanlıların Qarabağa qayıtmaq imkanının yarandığı qeyd edilib. Yazıda həmçinin yəhudilərin əsrlərdir Azərbaycanda yaşadıqları, İsrail və Azərbaycan arasında əlaqələrin 10 illiklər ərzində inkişaf etdiyi bildirilir. Məqalənin müəllifi olan Cultural Diplomacy Associates təşkilatının rəhbəri, Qarabağ Fondunun keçmiş icraçı direktoru Diana Cohen Altman 10 illər idi davam edən Dağlıq Qarabağ münaqişəsi və Azərbaycanlıların işğaldan azad olunmuş ərazilərə qayıtmaları ilə bağlı Yahudi baxışını diqqətə çatdırır. Müəllif qeyd edir ki, 30 il müddətində Qarabağda ermənilərin məskunlaşdırılması və Azərbaycanlıların olmaması orada Azərbaycan mədəniyyəti və həyat mənzərəsini sözün əsl mənasında dəyişib. Ötən illər ərzində BMT-nin bir neçə qətnaməsi Qarabağı Azərbaycanın tərkib hissəsi kimi təsdiqləməsinə baxmayaraq, azərbaycanlılar Qarabağdakı irslərinin və evlərinin faciəvi şəkildə dağıdılmasına beynəlxalq miqyasda biganəliyin olduğunu gördülər. Azərbaycandakı yəhudilər həm yerlilərinin Qarabağın ölkənin döyünən ürəyinin ayrılmaz tərkib hissəsi olması hisslərini bölüşürlər. Yahudilərin yaşadıqları qırmızı qəsəbədən olan əskər Daniel Zarbaliyev 30 il idi işğal altında olan torpaqların azad edilməsi ilə qürur duyduğunu bildirir. Onun fikirləri 1992-ci ilin mayında Qarabağ uğrunda döyüşərkən əskər yoldaşlarını xilas etməyə çalışan və həlak olan Azərbaycan yahudisi Albert Agaronovun fikirlərini təkrarlayır. Albert Agaronov ölümündən sonra ən ali mükafata, Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Ölümündən əvvəl o demişdi: "Bura mənim vətənimdir, mənim başqa vətənim yoxdur. Vətənimi qorumağım mənim üçün təbiidir." Müəllif yazır ki, həqiqətən dünya azərbaycanlıları nəhayət evlərinə geri qayıtdıqlarını gördüklərinə sevinirlər. Azərbaycanlılar Qarabağı Azərbaycanın zəngin, inkişaf etmiş irsinin mərkəzi hesab edirlər. 1988-ci ildən başlayaraq Qarabağın itirilməsi onlar üçün şok təsiri bağışlayıb. Qarabağdan Azərbaycanın paytaxtı Bakıya getmək məcburiyyətində qalan 600 mindən çox məcburi köçkün üçün vətənə qayıtmaq, öz ailələrinə və uşaqlıq illərinə qayıtmaq deməkdir. Orada onların sevincli və kədərli xatirələri var. Kədərli ona görə ki, məcburi köçkünlərin çoxunun ailə üzvləri Qarabağda dəhşətli şəkildə qətlə yetirilib.